danışmaq istəyirəm bugün sizə. Özdə belə xəritənin fonunda qonşulardan, ay cəmaət, qonşulardan danışmaq istəyirəm. Belə bir deyim var el arasında ki, yaxın qonşu uzaq qohumdan da yaxşıdır. Yadımdadır ki, böyüdüyüm məhəllədə əvvəllər çox qəribə adət var idi, yığışardılar. Kişilər ayrı, orada skamyalar olurdu, stol, stul, samavar qalıyırdılar, çay içirdilər, domino oynayırdılar, nərd oynayırdılar. Qadınlar da bir ayrı skamyaları var idi. Onlar da orada yığışıb otururdular, söhbət, qeybət eləyirdilər. Qədimdə deyəndə yaxın keçmişimizdə qonşular daha mehriban idi. Hətta mənim köhnə yaşadığım binada qonşular mehriban idi. Amma yeni tikililərdə bu belədirmi? Yox. Mən bilmirəm, mehriban qonşu mu yaxşıdır, yoxsa bir-birinə salam verməyən qonşu yaxşıdır. Hələ bunu müəyyənləşdirə bilməmişəm. Amma bugün bu barədə danışmaq istəyirəm. Çünki köhnədən bir qonşum var idi. Bir gün bizə gəldi, nəsə soruşurdu. Dedim, məni üzürlü say yuxudan indi durmuşam. Dünən toy gec qutardı. Bilirsiniz də, toy aparırdım. Və mən gec gəldim. Qız qayıtdı mənə ki, qonşumuza. Hə, Könül xanım, hə, mən yatmıram, gec yatıram. Pəncərədən səs gəldi, bildim siz gəlirsiniz. Saata baxdım, saat 2-nin yarısı idi. Glazokdan baxdım ki, ayaqqabılarınız əlində pilləkənləri düşürsünüz. Yorulurdum kabluklarda, hündür daban ayaqqabılarda və düz deyir də, glazokdan baxıb gözlükdən görüb. Yəqin sizin də belə qonşularınız var. Saat neçədə gəldin, necə gəldin, yorğun gəldin, ayaqqabılar əlində gəldin, kimlə gəldin, kimlə getdin. Yəni, qonşu kifayətdir. Hətta qədimdə bir qız alanda, qədim deyirəm, bu çox uzaq deyil də, yaxınlarda, elə indi də bir çox yerlərdə qonum-qonşudan soruşurlar. Və heç düşünmürlər ki, bəlkə qonum-qonşu paxıllıqdan ağzına gələni deyəcək. Bəlkə qonum-qonşu qurtduluğundan, çox üzr istəyirəm, mənim əzizlərim, belə doğru danışıram. Bəlkə ağzına gələni deyəcək, bəlkə sevmir onları. Yəni, təəssüf ki, bu ənənələr bugünə qədər qalıbdır və mən bugün qonşulardan danışmaq istəyirəm ki, ay dadı bidad, dad pis qonşunun əlindən. İnanın, bir qonşum da var idi, bir gün qonaqlarım gəlib, rəfiqəm gəlib, anası ilə oturmuşuq, süfrə açmışıq, 13 yanvardır, güya da indi bayram eləmirik, köhnə yeni ilə. Amma bayram kimi süfrə açıb özümüz üçün oturmuşuq. Çünki yeni il günü biz qeyd eləyə bilməmişdik. Mən işdəydim, show proqram, konsert aparırdım və biz 13 oturduq özümüz üçün. Qonşu gəldim. Necəsən, nə var, nə yox, keçdi, oturdu orada. Hə, siz kimsiniz? Mən də deyirəm, hə, bəs belə xanım həkimdir, anası həkim. Hə, mən buram ağrıyır, böyrəyim ağrıyır. O da yazıq elə vilka çəngəli qaldırmışdı, yemək yesin, qoydu yerə. Qayıtdı ki, hə, xanım, yəqin budur, gələrsiz klinika. Yox, elə buradaykən mənə bir-iki kəlmədir. Axır gördüm, mümkün deyil, çörək yeyə bilmir. Dedim ki, ay qonşu, qurban olum, səni yola salım, paypuşuvu da verim, qonaqlarım gəlib də, bir özüm söhbət eləyim onlarla. Babam rəhmətli də qayıtdı ki, əşi, get, sonra gələrsən də. Nədən danışmaq istəyirəm? Doğrudan da dünənki mən videomda sizə mövzu olaraq enerjidən danışdım ki, insanlar enerjilərini yanlış yerlərə xərcləyirlər və mən elə onun üstü olaraq, bugün davamı olaraq bundan danışıram. Çünki mənə çox yazmışsınız. Yazmışsınız ki, Könül, elə mövzuya toxunmuşsunuz ki, ardı gəlsin, qonşulardan danışın. Qonşu yaxşı olsa, qonşu olsa, kör qızım ərə gedər deyiblər. Elə belə deməyiblər onu. Və bugünkü zəmanəmizdə bəzi köhnədən qalma adətlərə, ənlərə sadiq olan bəzi insanlar var ki, həqiqətən də insanlar üçün ailə quranda, övladın evləndirəndə, qızın ərə verəndə qonum-qonşudan soraqlaşır, öyrənir. Nəyə ki, qonum-qonşu, hərdən görsən qohum-əqraba paxıllıqdan insanlar fərqlidir. Və nə yazıq ki, bizim cəmiyyətimizdə də paxıl qurtdur, bir bölük insanlar var. Və onlar əlbəttə ki, bir insanın həyatına qara yaxırlar. Bir insanın həyatına ləkə yaxırlar. Onun gələcək həyatını körləyirlər. Çünki bizim cəmiyyətimizdə hələ də mental dəyərlərlə düşünənlər var. Əbəs yerə deyil ki, hətta dünyanın xəritəsində görürsən ki, ən bərbad qonşu bizə gəlib çıxıb. İllərdir bu qonşu ilə biz əlləşirik. Eləcə də bina alanda seçəcəyimiz yer, qonşu çox önəmlidir. Təəssüf ki, yeni tikili binalarda biz qonşumuzun kim olacağını bilmirik.
Və çox vaxt yeni tikili binalarda əlbəttə ki, köhnə tikili binalardakı kimi dostluq, ünsiyyət olmur. Yeni nəsil bir balaca özünə qapanıq nəsildir. Amma bəlkə də onlar düzəlIr. Bəlkə də hər şeyə burnunu soxan, hər şeydən, qonşum var idi, gəlirdi, hər şeydən danışırdı, ondan, bundan, filan kəs filan elədi, xəbərin var, xəbərin yoxdur, filan kəsin qızı, dünən bilirsən, həmişə 6-da gəlirdi, bugün 8-də gəldi evə. Gəldi də, yollar tıxacdı, yəqin gözləyib yazıq ki, bu tıxac bitsin, sonra gəlsin. Yox, sən bilmirsən. Yəni, mütləq bir biz qoşmalıdır, mütləq bir biz qoymalıdır. Bu insanlar həyatında xoşbəxtliyi dadmayan insanlardır. Bəlkə də xoşbəxtdirlər, amma onu anlamırlar. Yəni, belə götürəndə bir insanın həyatda övladların yerbəyer eləyibsə, hamısı şükür evli, eşiklidirsə, özüdür, əridir, evidir, eşidir, yaşa da özün üçün, nə lazımdır sənin üçün. Gedin ərinlə bir oturun çay için, çıxın, gəzin, piknika gedin, altınızda maşınınız, məsəl üçün deyirəm. Yox, bundan rahatlıq tapa bilmir. Bu insanlar psixoloji durumu yerində olmayan insanlardır. Bu insanlar başqasının söz-söhbətini, dediqodusunu eləməkdən qidalanan insanlardır. Onlar ondan enerji alır. Başqasına qara yaxmaq, onu ləkələmək hesabına özü qidalanır, onunla yaşayır ki, qoy o haqqında pis fikirləşsinlər. Hamı pisdir, mən yaxşıyam. Filan kəs, yox, o yemək pişirə bilir bəyəm, Allah vurmuşdu. Amma o ona qara yaxır, heç xəbəri yoxdur pişirə bilir ya, yox. Onunla qidalanır. Ona buna şər atmaqla, qara yaxmaqla, böhtan atmaqla, bunun dediqodusunu eləməklə qidalanır. Bu insanlar, yəni, ən bədbəxt insanlar olardı. Çünki həqiqətən də o, dünən dediyim o enerjini, o gücü, o həyatı özü ilə yaşaya bilmir. Özü ilə huzur tapa bilmir. Bu dünyada xoşbəxt insan, xoşbəxtlik pul, var, dövlət, bunlar ikinci dərəcəli bir şeydir. Ən böyük xoşbəxtlik insanın özünün özü ilə huzur tapmağıdır. Hətta keçən dəfə bizim aləmdən, incəsənət aləmdən bir nəfər haqqında biz danışırdıq. Yəni, o biri həmkarımda. Mən ona deyirəm ki, əslində o adam pis adam deyil, sadəcə olaraq özü ilə əlləşir. Özü ilə əlləşdiyinə görə, özü ilə dil tapa bilmir deyə hamıya qarşı negativdir, paxıldır. Çünki özü ilə dil tapa bilmir, öz yerini bilmir, öz dəyərini özü bilmir. İnsan özü ilə huzur tapa bilmirsə, özü öz dəyərini bilmirsə, o başqalarını necə dəyərləndirə bilər ki? Necə huzur tapa bilər? O adam huzur tapa bilməyən adamdır. Evində, işində insan öz ilə xoşbəxt olmağı nə gözəl. Aç bir kitab oxu, indi kitabdan uzaqdır insanlar. Kinoya bax. Qoy YouTube'da kinolara bax. İndi elə bir dövrdür ki, aç televizoru, dünyanın müxtəlif ölkələrinə baxa bilirsən. Rusiya, Türkiyə, İngiltərə, Amerika, nə qədər kanallar var. Yox, o bununla da rahatlanmır. Yemək pişir, onunla da rahatlanmır. Çıx özün üçün piyada gəz, sağlamlıqdır, onunla da rahatlıq tapa bilmir. Başa düşürsünüz, bir dəfə bir işə getmişdi o qonşu. Gəldi, dedi ki, yox, mən ağır işləyə bilməm. Bilirsən, bu bir arvad var orada, ya rayon arvadı, bilirsən necə işləyir, qalın qazanları qaldırır. Bəxtəvər, onların canı bərkdir. Mən işləyə bilmədim. Dedim ki, mənim əzizim, onun canı bərk deyil, onun o işə ehtiyacı var. O da sənin kimi rahat olsaydı, evi, eşiyi, əri, hər şey yerində olsaydı, o əziyyətə qatlaşmazdı. O kiraya qalır, o məcbur işləsin. Övlad oxudur universitetdə, universitetin pulun verməlidir. O deməkdir, bəxtəvər bilirsən, qaldırır, canı bərkdir, bilirsən nədir, müsib. Yəni, elə deyil. İnsanın ehtiyacı var deyə, o məcburdur bu işlər eləməyə. Sənin halın yoxdur, sənin ehtiyacın yoxdur. Sənin ehtiyacın olsaydı, sən ondan da ağır işlərə qatlanardın. Allah heç nəsib eləməsin. Heç bir qadın ağır işlərə möhtac qalmasın. Amma həyatda hər şey ola bilir. Yəni, deməyim odur ki, insanları anlamadan, tanımadan onları yargılayan belə bədbəxt insanlar var. Və bugün bizim cəmiyyətimizdən bu tip insanlar çoxalıb. Bu bilirsiniz nədir? Bu yanlış yanaşma ilə böyüyənlərdir, yanlış tərbiyə ilə böyüyənlərdir, yanlış mühitdə böyüyənlərdir,
özü özünü dəyişə bilməyənlərdir. Əlinə bir kitab alıb oxumayanlardır. Kitab bir qırağa girib axmaq-axmaq, tərbiyəsiz, əxlaqsız videolara baxacaq. Sosial şəbəkədə bu telefon nə üçündür? Bu telefon alo demək üçündür, gözəl şəkil çəkmək üçündür, nə bilim, pul qazanmaq üçündür. Amma o bundan yox. O bu telefonu pis yerlərə yönəldəcək. İçinin negativini, o özü ilə huzur tapanmır axı. Mənim bədbəxt həyatım düz gətirmədi negativ adamını. Mənim həyatımda ağrıyır, hər yerim. Haran ağrıyır, hər yerim. Ay qız, haran ağrıyır deyir. Həkim deyək, get də. Yox, elə ki, gəldin, çatdın 50 yaşa, adamın hər yeri ağrıyır. Niyə ağrıyır? İnsan heç yeri ağrımır. İnsan özü özünə yaratdığı bir negativ abaloçkada, abaloçka nədir? Bir negativ dairə yaradır, özünü salır onun içinə və bu çərçivədən çıxa bilmir. Özü yaradır. Qoş evdə bir musiqini, əlində gülgülü telefon, girib telefonda ona buna gic-gic şeylər yazmaqdansa, axmaq-axmaq videolara baxmaqdansa, gözəl mahnılar qoş. Özün üçün qulaq asasa evində iş gör, yemək bişir və yaxud qoy bir maraqlı informasiya bax, xəbərlərə bax, nə bilim, yeməklərə bax, sənə maraqlı nədir, hansı sahədir, idmana bax, psixologiya, tarix, film, kino, komediya, qoy yüngül janr olsun, komediyalara bax, əhvalın düzəlsin, amma o bununla rahat ola bilmir. Mən bir qohumum var idi, deyirdim ki, ay, filan kəs xala, nə olub, ay Sevda xala, nə olub, hər şey yaxşıdır, deyir, yox, mən əzab çəkməsəm yaşaya bilmirəm. Əzab çəkməyi sevən insanlardır. Onlar əzabdan qidalanırlar. Başa düşürsünüz? O mütləq gileylənməlidir, şikayətlənmə, hər şeydən narazıdır, onun həyatında hər şey yaxşıdır, amma o narazı, o istəyir ki, yaxşı olmasın, onun yaxşı olduğunu bilməsinlər, ona yazıqları gəlsin, o insanlar ona desin, can, yazıq, niyə bu gündəsən? Gəlib bunun qeybətini eləyəndə deyəsən, vay, görürsən nə gündədirlər, amma sən yaxşı adamsan. Yəni, bu tip insanlar özü ilə huzur tapa bilməyən insanlardılar. Əlbəttə ki, onların psixoloji durumunda böyük problemlər var. Amma mən bunu hər dəfə deyirəm, bugün də deyəcəm ki, bir insan psixoloqa gedən, lap elə psixoterapevtə gedən, adətən psixoterapevtdə də, yəni görəndə vəziyyət gərgindir, qohum əqraba yığışıb aparır. Amma psixoloqa gedəndə o ən adekvat, ən normal insanlardır. Psixoloqa gedən insanlar. Çünki onlar anlayır ki, onların həyatında nəsə düz deyil, onların düşüncəsində, fikirlərində nəsə yanlış var və o bu yanlışı düzəltmək üçün psixoloqa gedir. O bu yanlışı, o problemləri çözmək üçün gedir. Və əlbəttə ki, gedəndə, doğru düzgün psixoloqa yönələndə gedəndə, o problemləri çözə bilir. İstər psixoterapevt olsun, o dəli həkimi, psixoloq dəli həkimidir. Xeyr, mənim əzizim. Psixoloq dəli həkimi deyil, hətta psixoterapevt dəli həkimi deyil. İlkin stadiyalarda problemlərin baş verdiyini görəndə, əgər sən istəyirsən ki, sən rahatlıq tapa bilmirsən, onun qeybətini eləyirsən, bütün gün ondan bundan da, bacım da bilirsən neynədir, mən bacım üçün bilsən nələr eləmişəm, o eləmədi də, sil getsin. Eləmirsən, lap yaxşı. Mənim də həyatımda var, insan var ki, bəli, çox dəstə olmuşam, dayaq olmuşam, bəlli bir yerə gəldi, çıxdı. Mən tərəziyə qoydum, baxdım onun mənə yanaşmasına, mənim ona yanaşmasına. Gördüm ki, mən elə həmişə mən olmuşam ürəyi yanan. Fikirləşdim, mənə lazımdır, hələ onun da dərdini çəkim. Yox. Allah işlərini avand eləsin, sildim o insanı həyatımdan və daha rahatam. Daha rahatam. Yəni, deməyim odur ki, o insanın dalınca danışmaqdansa, daim onun dərdini çək, mən elədim, o eləmədi, mən getdim, o gəlmədi, mən göndərdim, onu düşünməkdənsə, həyatından çıxart da bu insanı. Bu qədər bəsit. Vəssalam. Çıxart. Amma bu onunla rahatlaşmır. Bu sevir orada burada onun dalınca danışsın, gileylənsin, hamı desin, can, sən necə yaxşı, mənim rəhmətli anam da belə idi. Sən bilirsən necə adamsan, yaxşı, amma o pis adamdır. Ya, o bununla qidalanır. Sən bunun fərqindəsənsə, get psixoloqa. Bu problemləri çöz. Bəsdir onun bunun eşələndin çirkli paltarlarında, bəsdir onun bunun həyatına müdaxilə elədin, bəsdir qonşunun həyatı ilə yaşadın. Bu həyat sənindir və çox qısadır. Bu qısa həyatı xoşbəxt yaşamaq istəyirsənsə, özünlə rahatlıqda. Hətta o ərim bilirsən, ərim nə? Sənin ərindir də. Sənin ərindən bizə nə? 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 Sənin ə
Hətta ər də özü üçün. Sən özün özündən huzur tap. Sən özün özündən huzur tapsan, ərlə də tapacaqsan deyil. Balalarla da, qonum qonşuyla da. Amma öncə özünlə bir huzur tap. Sənə, səninlə maraqlı olsun. Sən onunla, bununla, ona, buna danışmaqla rahatlıq tapma. Fikirləş ki, nə yaxşı, mən səhər durdum, durum bir yemək pişirim. Durum bir açım bir kinoya baxım, açım bir kitab oxuyum, pəncərədə oturum bir çay içim, nə gözəl mənzərə. Xoşbəxt ola bil. Əsl xoşbəxtlik insanın özünün özü ilə huzur tapmağıdır, mənim əzizlərim. Mən sizin hamınıza arzulayıram ki, özünüzlə huzur tapa biləsiniz. Amma və lakin huzur tapa bilmirsinizsə, mütləq psixoloqa müraciət edin. Sizin bu həyatda huzur tapmağınıza dəstək olsun. Təşəkkür edirəm. Bugünə də bu qədər qonşulardan danışdıq. Odur ki, qonşu olsa əgər, kör qızım ərə gedər. Odur ki, bir qız alanda oğlunuza və yaxud da qızınızı ərə verəndə bir oğlana qonum qonşudan soruşmayın. Hamını boş verin. Əsas odur ki, iki gənc bir-birini sevsin. Sevərsə, hər şey çox gözəl olar. Boş verin qonum qonşunu. Öz həyatınızı yaşayın. Özünüz üçün yaşayın. Huzurla yaşayın. Təşəkkür. Səhifəmə abunə olun, bəyənin, paylaşın və sizin üçün maraqlı olan mövzular varmı? Varsa yazın, göndərin, paylaşım, danışım, o barədə danışım. Bunun ardı var, bu barədə elə sabah da danışacağım. Sizə mən nələr danışacağım. Hələlik.